Bugündən Azərbaycanda hərbi qulluqçuların yeni növ koronavirus infeksiyası əleyhinə vaksinasiyasına başlanılıb. İlkin mərhələdə xüsusi risk qrupuna aid olan tibb işçiləri peyvənd olundular. Məlum olduğu kimi Nazirlər Kabinetinin Azərbaycan Respublikasında COVID-19 xəstəliyi əleyhinə vaksinasiya 2021-22-ci illərdə vaksinasiya strategiyası haqqında sərəncamının tələblərinin təmin olunması məqsədi ilə Müdafiə Naziri tərəfindən müvafiq əmr imzalanmışdır. Və Azərbaycan ordusunda yeni növ koronavirus infeksiyasına qarşı vaksinasiya tədbirlərinə başlanmışdır. Vaksinasiya ilk növbədə risk qruplarına vurulacaqdır. Bundan əlavə, vaksinasiyanın həyata keçirilməsi üçün Bakı Qarnizonu üzrə Silahlı Qüvvələrin Baş Klinik Hospitalında, işğaldan azad olmuş ərazilərdə isə, eləcə də digər yerlərdə, müvafiq hospitallarda peyvənd qrupları yaradılmış və lazımi şərait təmin olunmuşdur. Həmçinin Silahlı Qüvvələrin Baş Klinik Hospitalında laboratoriyalarda diqqətdə saxlanılıb. Burada COVID-19 və digər laborator analizlər həyata keçirilir. Xəstəliyin laborator diagnostikasını həyata keçirmək üçün xüsusi laboratoriya fəaliyyət göstərir və qeyd edək ki, laboratoriyada da xaricdə təhsil almış və xüsusi treninglər keçmiş mütəxəssislər çalışır. Xatırladaq ki, peyvəndləmə könüllülük əsasında aparılır. Peyvənd olunmuş şəxs xüsusi ayrılmış palatada 30 dəqiqə ərzində müşahidədə saxlanılır. Hər hansı bir ciddi əlamət müşahidə edilməzsə, evə yaxud xidmət yerinə buraxılır.